Sen? Ne oldu sana? Ne oldu böyle? Ne oldu sana? Ne oldu böyle? Katula katula! Yaxşı bəsdirin! Kudret, ha? Gəl gedək Leynin qohumlarına da bir başsağlı verək. Ha, düz, düz, gəl, gəl. Aynaya baxın, bax, qırıqdır, yoxdur. Filustakı dostlar, bax, baxın, inandırım ki sizi, nə bilməyib bu. Dostlar, buyurun baxın, bax, ayna yoxdur, şey yoxdur dostlar. Hamısı qırıq qırıq, elə bir vəziyyətdədir ki, inandırım ki, baxır, insan baxır, bu boyda xəstəxana nə gündədir dostlar. Dostlar, daxil oluruq biz Ağcabaran xəstəxanasının sanitar qovşağına. Dostlar, buyurun, baxın, bax, bu ünitazdır, ünitazın bacığı yox, bu, dostlar, bax, bura baxın, nə gündədir, inandırım ki, baxıram, bax, gəldiniz istəyirəm, tuvaletə oturdum, baxın, dostlar, bunun adına nə deyir, il dilində süy deyim, paz deyim, götürüb paz vırıqlar, süy vırıqlar bura, bu nədir, tərana, doktor, bu işdən məşğuluyu xahiş edirəm. Ancaq pensiya işi ilə məşğulsan, nə bilim, başqa-başqa işlərlə məşğulsan, bu işlərlə məşğul olmaq lazımdır. Götürüb arkonun yerinə çüy vurmaq, paz vurmaqdan başqa iş bilmirsən. Pəncərə qırıq qırıqdır. Bax, inandırım ki, dostlar. Bax, buyurun. Baxın. Kulyonka vırıqlar pəncərəyə. Pul tapılmır, ey. 5 manat tapılmır ki, pəncərəyə işə vuralar. İnandırım ki, Ağcabadran xəstəxanası. Bax, bu vəziyyətdədir, dostlar. İnanın. Səmiyyətimə həqiqi mənada bərbat vəziyyətdədir, dostlar. Qapların ruçkaları yox, qaplar açılmır, hamısı atəplinarı qırıq-qırıq. Bax, baxan batılıqlara nə gündədir. Bax, dostlar, buyurun baxın sanitar qovşağı. Baxın xaşirlə, inanırım ki, bax, heç nə yoxdur, dostlar. Bax, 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 indi kimsə bir vətəndaş xəstə gəlib otursun burada, dostlar, baxın. Aftaxadı nədir onun adı? Bacox, bacox var. Aftaxa nə vəz edən bacox. Buyurun dostlar. İnandırım ki, bax, Allah and olsun, nə bilim, dəhşətə gəldim də mən. Buyurun, baxın. Xatiyə o bir 2 manatlıq yan aftaxasından alıb qoymurlar. Xahiş edirəm, ay doktorlar. Bir 2 manatlıq aftaxa alıb qoyun da bura. Cəmaat istifadə eləsin. Dostlar, baxın radiyyətki. Buyurun, baxın. Dostlar, baxın, buyurun. Bax, telefon mobilləridir, işıq mobilləridir, hamısı üstə açıq. Baxın, patoloq yox, dostlar. Baxın, yuxarıdan. Bax, işıq yoxdur, baxın. Telefon işığında çəkən, dostlar, baxın buna. Tüm nabillərin üstü açıqdı hamısı. Bax, Ağzəbədə duran xəstəxanası. Bax, Təranə xanım, buyurun, baxın. Təranə xanım, Rəhman haqqın yeməkdən deyil,
Rəhman haqqın neçəsi siz, pensiyasın. Bununla məşğul, nə zəhmət olmasa. Bağışalar qırıq-qırıqdır, bax dostlar, baxın. Bax, hamısı qırıq-qırıq bu vəziyyətdə. Tifarlar bax bu vəziyyətdədir dostlar. Baxın, baxın. Hamısı inandırım ki, dəhşətə gəlirəm də dostlar, baxın. Baxın dostlar. Tifarlar hamısı sökük, uçuq, dağınıq. Baxın dostlar. Buyurun, baxın. Bununla məşğul olmaq lazım deyil. Təranə doktor. Rəhman, xəstə adam Rəhman pensiyasını kəsirsiniz. Amma bərbat vəziyyətdədir. Tifarı orası, burası, hamısı. Uçub dağılır dostlar, baxın. Buyurun, baxın. Dostlar, bir nəvə zəhmət olmasa, baxın, bağlıca qədərin xəstəxanasının sanitar qovşağı, üzü istəyirəm, tuvalet edirəm. Bu vəziyyətdə inanırsan, baxın dostlar, andıl Allah'a adam belə dəhşətə gəlir də dostlar. Buna baxın, Tarana doktor, söz deyəndə deyirsiniz ki, məni tənqid edirsiniz. Bu, baxın, 1-2 manatlıq İran avtaxası var da, xatiyyə bu su yox, şılaq yox, ondan alın qoyun da bura. Üzü istəyirəm ifadəm, görəcə dərclərdən üzü istəyirəm. Bu tuvaletdə oturan, unitazda oturan nə var mı aldı? Bilmirəm, indi hansı həkimlər örgənib, yəni sus tuvaletdə oturub durmaqdır, suy vuruqlar, göz arkonun yerində suy vuruqlar. Suy vurmaqdan məşğul olmaq lazım deyil, doktor. İş görməkdən, fəaliyyət göstərmək lazımdır. Baxın dostlar, inandırım ki, andola Allaha belə dəyişətə gəlməm de. Hayf bu boyda 140 min ahalisi olan, 44 kəndi olan Qarabağ regional xəstəxananın belə bir vəziyyəti var. Bax bu vəziyyət. Bu görüm işıqlar yanır dostlar. Bax. İşıqlar da yanmır dostlar. Baxın zəhmət olmaz. Buyurun. Bax. Bax nə gündədir dostlar. İnandırım ki, baxıram. Dəhşətdir, dəhşət. Uşaqlar yox, pərdələr yox, bu vəziyyətdə, atıfarların vəziyyətinə baxın dostlar. İnanın, inandırım ki, yəni çəkirəm, həqiqi mənada əllərim əsir, bu vəziyyəti görürəm. Allah dövlətimizi, prezidentimizi qorusun, bayrağımızı uzun eləsin. Bu qədər dövlət pul ayırıb ki, iş görürsün. Bu qədər gözəl, böyük bir obyekt Qarabağda, bir dənə yedinin xəstəxana budur böyüklüyünə görə. Baxın dostlar, naqillərin üstü açıq, telefon şunurları, naqillər hamısı qatışıb bir-birinə bilinmir, nə nədir.